Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanalı izləyiciləri. Bu gün çəkib gəldiyimiz mənzilimiz Xırdalan şəhərində tam mərkəzdə Heydər Parkının düz yanında yerləşən 5 mərtəbəli Leninqrad proyektli binanın orta mərtəbəsində sizə çəkib təqdim edirəm mənzilimizi. Dəyərli izləyicilər, Radnoy bir otağın iki otağa düzəlməsidir. Çəkilişə qonaq otağısına başlamışıq. Gördüyünüz kimi mətbəx balkona çıxarılmışdır. Döşəməsi mərmər qranitdir. Əşyalı satılır. Dəyərli izləyicilər, kupçalı mənzildir. Alıb kira vermək üçün də çox gözəl bir alternativ variantdır. Gənc ailə və az saylı ailələr üçün də gözəl bir variantdır. Bura oldu giriş qapısı, dəhlizidir. Bura oldu sanuzeli. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi belə bir sanuzeli var. Bura isə dəyərli izləyicilər oldu yataq otağısı. Mətbəx, əvvəllər mətbəx bura olub. Mətbəx eyvana çıxarıldığı üçün indiki yataq otağı da əvvəlki mətbəx olub. Belə bir mənzildir, kupçalıdır. Kupçası da təbii ki əldədir, köhnə evin olduğu üçün alqı-satqıda tam olaraq notarial qaydada aparılacaq, ipotekaya da yararlı bir mənzildir. Bu günlük bu qədər. Dəyərli izləyicilərimiz, qiymətini şərh bölməsinə yazacağam. Real alıcıya endirim olacaq. Sağ olun. Bu günlük bu qədər.